Masallı rayonunda yenicə ailə həyatı qurmuş 16 yaşlı xanım dünyasını dəyişib. Məlumata görə 2 həftə əvvəl Həsənli kənd sakini 2003-cü il təvəllüdlü Qəmbərova Fatimə Mayıs qızı Xoşçobanlı kənd sakininə ərə gedib. Yeni evlənən bəyin isə 19 yaşı olub. Qızın yaxın qohumlarının verdiyi məlumata görə qız ağciyər xəstəliyindən əziyyət çəkirdi. Daxili İşlər Nazirliyi və Baş Prokurorluq ölüm hadisəsi ilə bağlı birgə məlumat yayıb. Məlumat əsasən məhkəmə tibbi ekspertizanın iştirakı ilə Fatimə Qəmbərovanın meydana baxış zamanı meydin boyun nahiyəsində sağ əlin arxa hissəsində həmçinin bel nahiyəsində xəsarətlər aşkar edilib. Məhkəmə tibbi ekspertizanın ilkin məlumatına görə mərhumun ölümünə səbəb boyun üzvlərinin sıxılma nəticəsində yaranmış tənəffüs çatışmamazlığı olub. Faktla bağlı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanılmış müvafiq ekspertizalar təyin edilib. Keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində hadisənin Fatimə Qəmbərova 2 həftə əvvəl evləndiyi 2001-ci il təvəllüdlü Xoşçobanlı kənd sakini İman Məmmədov tərəfindən yaşadıkları evdə şəxsi mübahisələr zəminində yaranmış mübahisə zamanı sonuncunun əlləri ilə Fatimə Qəmbərovanı boğaraq törədilməsinə əsaslı şübhələr müəyyən edilib. İman Məmmədov Cinayət Məcəlləsinin qeyd edilən maddəsi ilə nəzərdə tutulan cinayət əməlin törətməkdə şübhəli şəxs qismində tutulmuş, müşahidəçinin iştirakı ilə dindirilən zaman törətdiyi cinayət əməlini etiraf edib. Hörmətli seçicilər, xalqımın dəyərli insanları, mən Rəhimov Elçin Akifoğlu, 29 saylı Səbai Seçki İdarəsinə sizin namizədinizəm. Sizlərdən biri olaraq haqqınızı qorumaq mənim vətəndaşlıq borcumdur. Gəlin, əl-ələ verib, gələcəyimizə sahib çıxaq.